Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan Cənab İlham Əliyevin tapşırığına əsasən Azərbaycan Respublikasının Qazax rayonunun Bağanız Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılı kəndlərinin işğaldan azad edilməsini təmin etmək məqsədilə 19 aprel 2024-cü il tarixində Azərbaycan Respublikası və Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə Dövlət Komissiyası və Ermənistan Respublikası və Azərbaycan Respublikası arasında dövlət sərhədinin delimitasiyası məsələləri və sərhəd təhlükəsizliyi üzrə komissiyasının 8-ci görüşünün protokolu imzalanıb. Yeni Sabah qeyd edir ki, Azərbaycan Respublikasının Baş Nazirinin müavini Şahin Mustafayevin xidmətinin məlumatına görə, qeyd edilən protokolun həyata keçirilməsi məqsədilə sərhəd xəttinin koordinatları üzrə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq dəqiqləşdirmə aparılmış və müvafiq sərhəd xəttinin keçməsinin protokol təsvirini özündə əks etdirən birgə çöl işləri nəticələri haqqında texniki protokol tərtib olunub. 15 may 2024-cü il tarixində Azərbaycan Respublikası və Ermənistan Respublikası arasında sərhəddə komissiyaların növbəti 9-cu görüşü keçirilmiş, sözü gedən texniki protokol razılaşdırılmış və bu barədə komissiyaların müvafiq protokolu imzalanıb. Delimitasiya işləri nəticəsində 12,7 km uzunluğunda sərhəd xətti müəyyən edilmiş və bununla Azərbaycan Respublikasının Qazax rayonunun 4 kəndinin Bağanız Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılının ərazilərinin Azərbaycana qaytarılması təmin olunub. Bugün Azərbaycan Respublikasının Qazax rayonunun Bağanız Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılı kəndlərinin əraziləri Azərbaycan Respublikası Dövlət Sərhəd Xidməti tərəfindən nəzarətə götürülüb.